x kvadratı + 4x - 5 ifadəsini necə vuruqlara ayıracağımızı bilirik. Gəlin həmin üsulu nəzərdən keçirək. Hasil mənfi 5-ə bərabər olan 2 ədəd tapmalıyıq. Həmin ədədlərin cəmi müsbət 4-ə bərabər olmalıdır. Hasil mənfidirsə, deməli həmin 2 ədəddən biri mənfidir. Bu ədədləri tapmağın bir neçə üsulu var. Həmin ədədlərdən biri -1, bir, digəri müsbət 5-ə bərabər ola bilər. Gəlin yoxlayaq. -1 vur 5 bərabərdir -5. -1 üstdə 5 bərabərdir 4. Cavab doğrudur. Digər üsullara nəzər salaq. Bildiyiniz kimi 5 sadə ədəddir. 5-in sadəcə 2 vuruğu var: 1 və 5. Beş. Bunlar 5-in vuruqlarıdır. Odur ki, burada 1 və -5 ədədlərini seçə bilərik. Həmin bu iki ədədi topla sağ cavabda -4 alınar. Otur ki, bu cavabları seçməliyik. Bu ifadəni bildiyimiz üsulla vuruqlara ayıraq. Gəlin bu qiymətləri fərqli rənglə yazaq. Məfi -1 və 5. Bunu vuruqlara ayırdıqda cavabda x - çıx, 1 * x + 5 aldır. Bu iki ifadənin hasilini taparaq bunu yoxlaya bilərsiniz. Cavabda x kvadratı + 4x - 5 alınacaq. x vur x bərabərdir x kvadratı. Məhvi -x + 5x bərabərdir 4x. -1 vur 5 bərabərdir -5. Doğrudur. Tapdığımız cavab doğrudur. İndi isə daha maraqlı bir nüansa diqqət edək. x kvadratı + 4x - 5 y kvadratına vuruqlara ayıraq İlk baxışda çox çətin görünə bilər. Gördüyünüz kimi, burada y və y kvadratı var. İfadədə 2 dəyişən var. Bunu necə həll edə bilərik? İlk öncə nəzərə alın ki, həll etməli olduğumuz bu misal çətin bir misal deyil. Bu çox maraqlı bir misaldır. Misalı həllini izah etməzdən əvvəl videonu dayandırın və cavabı tapmağa çalışın. Gördüyünüz kimi, burada x y-dan əvvəl yazılıb. Bu belə yazılmalıdır. Hərfləri əlifba sırası ilə yazırıq. Əgər bu ifadə dəni bura da göstərilən formada yazmaq istəsək, bunu bir qədər dəyişə bilərik. Onların yerini dəyişə bilərik. Bunu x kvadratı + 4yx - 5y kvadratı kimi yaza bilərdik. İndi daha aydın oldu. Gördüyünüz kimi bura da 4y həddi var. Bura da gördüyünüz bu ədəd x-in əmsalıdır. Yəni 4 həm y-ın, həm də x-in əmsalıdır. Buradakı 5y kvadratı bu -5-ə uyğun gəlir. Odur ki, burada da eyni üsuldan istifadə edə bilərik. İndi isə qiymətləri tapmalıyıq. Onların tərkibində tənşənlər olacaq. Elə 2 qiymət tapmalıyıq ki, onların hasili -5y kvadratı, cəmi isə 4y-a bərabər olsun. Gəlin hesablayaq. Qiymətlərdən biri müsbət olmalıdır. Müsbət y və -5y Cavabda nə alınacaq? Müsbət y vur mənfi 5y, mənfi 5y kvadratına bərabərdir. y və mənfi 5y-ın cəmi isə -4y-a bərabərdir. Bu uyğun gəlmədi. Gəlin işarələrin yerini dəyişək. Mənfi y və müsbət 5y -x və 5x-in hasili -5x kvadratına bərabərdir. Məfi -y və 5y-nin cəmi isə +4y-a bərabərdir. Bu vuruqları tapdıq. Gəlin bunları eyni rənglə yazaq. Bunu açıq bənövşəyi rənglə yazaq. Bunu isə tünd bənövşəyi ilə yazaq. Artıq bunu necə vuruqlara ayıracağımızı bilirik. Burada istifadə etdiyimiz üsuldan istifadə edəcəyik. Burada x yazırıq. Burada isə -1 yazılmayacaq biz -1 və 5 vuruqlarını tapmışıq, yəni -y və 5y. Belə ki, bura da -1 əvəzinə x-y * x+5y yaza bilərik. Bu hədləri bir-birinə vuraraq cavabı yoxlaya bilərik. Cavabda x kvadratı + 4xy - 5y alınır. Gəlin bunu burada qeyd edək. x vur x bərabərdir x kvadratı. Bunları fərqli rənglə yazaq. x vur 5y bərabərdir 5xy. Y. -y vur x bərabərdir -yx indisə sonuncu cəhətdi hesablayaq. Mənfi -y * 5y = -5y kvadratı. Bunu sadələşdirək. Ortadakı bu iki həddi birləşdirək. Bu xy-dir. Bu isə yx. Bunlar eyni ifadədir. Onları yenidən yaza bilərik. Bu 5yx - yx-a bərabərdir. Burada olan 5yx-dan yx ikiz çıxdıqda cavabda 4yx alınır cavab 4yxa bərabərdir 5yxdan yx çıxırıq cavab 4yxa bərabərdir cavabda x kvadratı + 4yx - 5y kvadratı alınır bu qədər